Çox vaxt məndən izləyicilərim ayıq sürücünün, axşam vaxtı ayıq sürücünün çəkməsi məndən xahiş edirdilər ki, bəs bir dənə ayıq sürücünü də çək, baxa görə necə işləyirsən, necədir, işləməyə dəyər yoxsa yox. Bu günləri həmən o gündür. Bu günləri 5-ci gündür. Həftənin 5-ci günüdür. Bayaqları Braziliya Xorvatiya ilə oynayırdı. Braziliya uduzdu Xorvatiyalı şey, penallaşmada. Karoçi, yəni ona görə biraz geç çıxdım. Saat 11-in yarısıdır hal-hazırda. Birinci sifarişim gəldi 189-dan. Gedirəm onu icra eləməyə. Təxminən Fairmont, təxminən deyəndə Fairmont oteldən gəlib, Flame Towers-dan. İndi ora gedirəm. Və baxa görək ki, 5-ci gün biz ayıq sürücündən nə qədər qazana bilərik, neçə saata qazana bilərik və yəni bir sözlə maksimum dərəcədə çalışacağam sizə ətraflı şəkildə hamısını izah edeyim. Bir dənə əvvələ, bir dənə qısaca olaraq deyim ki, bu ayıq sürücü 1-ci, 2-ci günlər çox zəif gün olur. Yəni mənim üçün zəif nə mənadır? Çünki mən ayıq sürücünü mənim öz müştərilərim var. Bir olardı. Bir məşhur bir obyektin yanında oluram çox vaxtı, yəni dayanıram, onlarda da həmin günlər zəifçilik olur. Bir odur, bir 289-nə işləyirəm. Yəni mən 3 dənə ayıq sürücü kimi, başqa heç bir şirkətlə işləməm. Ancaq 189-un ayıq sürücüsü, öz tanıdığım bir 3-4 dənə müştəri var, onlar çağırırlar məni və məşhur bir obyektin yanına, o da ki, ən çox, adını çəkmirəm ki, reklam olmasın, ən çox orada sifarişlər 5-ci, 6-cı günlər olur, deyim biləsiniz. Belə, şu, indi çatıram ucu Flame Towers'ın yana. Gedək görə müştəri hara gedəcək. Gözlə bir dəqiqə, gəlin bir yerdə bir dənə. Vurum ki, çatdıq, görək. Hara yazıb, nə qədə yazıb, birinci saniyə. Babək prospekti ona yazıb. 8 manat 70 qəpi. İndi screenshotunu da siz görəcəksiniz qırağdan. Məncə az yazıb Babək prospektində. Çünki oradan bura mən ən azı belə endirim filan hər şeylə bir yerdə 3 manata qayıdacam. Və bildirim ki, bilməyənlər üçün deyim ki, 189-un ayıq sürücüsündə 1 manat avtomatik sığorta pulu çıxır. Yəni 870-dən 1 manatı çıxacaq, qalacaq 770. Gəlin maşını buralarda saxlayım. Hə. 770 qalacaq və 770-dən də 20%-ni çıxanda nə qədər eləyirsə, yəni təxminən 1 manat 50 qəpik də ona görə çıxacaq. 1.50 də ona görə çıxanda nə qalır? Axşamınız xeyir. Ha, bir dəqiqə müştəri ucu yığır. Bəli. Salam. Ayıq sürücü. Bəli, bəli, çatmışam. Burada aşağıdayam. Sizdə hansı maşındır? Deyin, yaxınlaşım. Yox, atelin girişində. İndi maşını parkovka elədim. Atelin girişindən bir dəqiqəyə çatacağam. Siz deyin, mənə... Aha. Oldu, baş üstə. Hə, deyir, atelin içində gözləyirəm sizi. Yaxınlaşın, deyir, atelə. Karoçi, 20%-i də çıxanda bildiniz də, yəni 1.50 ona çıxdı, 1 manat ona çıxdı, 870-dən 2.50 çıxanda ucu 6 manat qalır. İndi 6-dan da 3 manatı qayıtsam, heç nə. 3 manat cəmi pul qalacaq. Karoçi, qərdəşlər, getdim birinci sifarişə, biraz da inşallah video çəkilişlərimiz davam edəcək. Hələlik. Dostlar, gəldim, çatdım Babək prospektində, Babək plazanın yanına, Rusel plazanın yanına və narın yağış yağır. Nə deyim sizə, qısaca olaraq 870 yazmışdı, 10 manatı dəniş edədilər və indi saat 11-ə qalıb 10 dəqiqə. Tez icra elədim zakazı. Hələ getdim ki, orada mənim müştəri gözləyirdi. Çox, deməli, ali canab insanı idi. Ləzzət elədi. Sövf prinsipi belə. İndi üzü bu tərəfdə gedirəm. Bu tərəfdə
Hələ ki metro açıqdır. Qayıtmalı olsam fikirləşirəm bəlkə metro ilə qayıdım. Xətai metrosundan qayıdardım 28-ə, oradan da Baksovetə. Baksovetdən də Flame Towers-a inanmayacaqsınız, amma ki təxminən olub ki ayaqla Flame Towers-a 12 dəqiqəyə çatmışam. 12 dəqiqə. Mən də elə bildim çox uzaq yoldur oradan, amma əslində prezident aparatı, yəni düz qalxsan şəlalə parkından düz ora Uji Flame Towers-a 12 dəqiqəyə çatmışdım. Bir də nə məlumatı deyim, qısa siyahatdan çıxmamış. Əgər avtobusdan xəttlərini bilirsinizsə, avtobuslar işləyirsə, maksimum dərəcədə çalışın avtobusdan istifadə edin, nəinki metrodan. Bu da nəyə görə? Çünki metroyu siz düşəndə geolokasiya itir və sizə ayıq sürücü verməyəcək. Çünki misal üçün avtobusla gedəndə yolsuz olub ki, mənə ayıq sürücü də verib. Amma metroya düşdüm, bir dəfə metroya düşdüm, təxminən Əhmədlidə düşdüm metroya. Nərmanov dedim, bir də gördüm mən Əhməddən zakaz gəldi. O hələ də elə bilir ki, sən metroya düşəndən sonra sən elə bilir ki, sən elə oradasan. Yəni ki, o metroya düşdüyün yerdəsən. O itir. Yəni deyim bilər. Növbəti sifarişimiz Space-in yanından gəldi. Mən elə bir iki Xətayda mindim metroya, gəldim elmlərə. Bildiniz necə? Elmlərə gəlmişəm deyənə. İndi də və burdan yaxınlıqda sifariş verdik. Deməli bir yerdə oraq yerində. Görək hara gedir. Çox güman ki proqramdan sifariş olunub. Çünki mexanika yazılıb. Mexanikada yazılandı çox vaxtı proqramdan olunur. Boşum indi xəbər eləyəcəm. Memar əcəmi kristal apşıram. Belə söhbət yoxdur da qardaş. Nəxsiz ayıq sürücü. İkinci dəfə də başıma gəlir. İndi screenshot eləyib sizə göstərəcəm. Qıraqdan siz görəcəksiniz bunu. Tak, birinci saniyə. Hə, fişo, maşını tapdım. Bir mən heç sözünüzə bilmirdim ki, burada qaraj var. Çeyin yanında, deməli, arazın altında qaraj var. Bu space-dən özü böyücəm hal-hazırda. Tak, hara gedirik? Kristal Afşuron Memar Əcəmidəki 8.30 yazıb. Boşum bab elə. İndi qarıçı birazdan çəkilişimiz davam eləyəcək. Əslində bu məlumatı heç vermək istəməzdim. Çünki 189 bunu görsə, bundan sonra çox güman ki, düzəldəcək. 8.30-dan çıxanda 20%, yəni 1 manat 66 qəpiyə qalır, 6 manat 64 qəpiyə. Və baxıram ki 6 manat 64 qəpiyi məndə balansladır bu dəqiqə. Yəni bu o deməkdir ki 1 manat sığorta pulu çıxmadı. Nəyə görə? Çünki proqram vasitəsilə sifariş olunmuşdu. Xanım özü dedi ki proqram vasitəsilə nəxsi şəkildə sifariş verir. Bir dənə də qruba qlük var. Orada nədir? Proqram vasitəsilə seçiləndə mexanika kimi qeyd olunur, amma əslində mexanika deyil də. Yəni ki avtomat idi maşın. Fişo. Yəni bir də mexanika süsə yazılsa hələ bilməyin ki bu mexanikadır. 0607-dir, Prior adı, nə bilim şeydir. Əslində avtomat idi. Memar Əcəmi tərəfdəyəm, qardaş. Heçə, biraz buralarda olun. Bir də gördüm, ayaq sürücü verdi. Burada da pivnoylar var. Sonra uşu olmasa gedərik. Bir dənə də nə deyəcəkdim? Birinci sifarişdən, hə, qısaca olaraq bir dənə onu da deyim. Qo bir dənə bura yağış yağır. Belə yerdə durum ki, hə, gəlin yuxarıda durum. Tak. Birinci saniyə. Hə, bax birinci sifarişdən. Qo görüm bir dəqiqə. Hə, dəniz moldadır, hə. Birinci sifarişdən, qardaş. 8.70 yazmışdı da, düzdür. 8.70-dən çıxıram 1 manatı, 7.70. Buradan da çıxıram 20%, 6.16. Üstə gəl, 6.16 üstə gəlirəm 1 manat 30 qəpik, çünki 10 manatı dəyiş eləmişdi. Yəni ki, 1.30 mənim bəxşişimdir. Üstə gəl, 1.30, 7.46. Mən də metro ilə qayıtdım, 30 qəpik. Yəni bir dənə sifarişdən
İyi, oradan da avtobusa mindim Space'in yanına gidende. Təxminən 7 manat qaldı da, təxminən deyirəm. Birinci sifarişdən. Bir sifarişdən təxminən 7 manat. Düzdür, 1 saata yaxın vaxtım getdi. Açığı, çünki dəmir metro biraz gec gəldi. O, bu, boşum da, karoçi 1 saata yaxın vaxtım getdi. İndi hal-hazırda saat 12-dir. Memar Cəmi tərəfdəyəm. İkinci sifariş isə cəmi elə 6 manat. Nə qədər? 6.60 qaldı ikinci sifarişdən konkret olaraq, yəni əlavə heç yoxdur. İndi burdan ucu nəsə qayıtsam, burdan taksi pulu zad versəm, ucu bu puldan hesablayacağım. Yəni hal-hazırda bu dəqiqə 2 dənə sifarişdən cəmi 7, o da 6.64, bu dəqiqə olan göstərici odur ki 13 manat 2 dənə sifarişdən təxminən saat yarım vaxtda. Şöyə, indi davamı gələcək, yenə də çəkilişlərimiz davam edəcək. Dostlar, mən gəldim, bir susara gəldim. Elə ən birinci hardan çıxmışdım, yəni çəkilişi hardan başlayırdım. Bax, oradan, deməli, elə burada həm də Space-in yanında bir sözlə. Uşum bir dənə də ayaq sürücü verdi. Screenshot-nu görürsüz. 7 manat. Təxminən Rus pasostasının yanına. Bakı Xanov küçəsi. Bura mən taksi ilə gəldim, 2 manat. 1.60 yazmışdı, 2 manat verdim. Karoçi, nə deyəcəm sizə? Təxminən 13 manat idi də bizim mənfəətimiz. 2 manat çıxdı, qaldı 11 manat. İndi burdan sonra nə qədər verici, nə yazıcı, birazdan biləcəyik. Burcu deyəsən, müştəri yığır. Bəli. Mən elə deyə düz yaban pubun qabağında. Aha, oldu. Şu, birazdan çəkilişimiz davam edəcək. Dedi, çıxırıq. Ətə, mən hələ belə Allahın naxuş getməsin. Kasıb 5-ci gün görməmişəm. Yəni, belə söhbət yoxdur, bəqiqə. Gəldim boşum bura, 7 manat yazmışdı, 7 manat da verdi. Bu günləri daha nəxsiz gördüm, nəxsiz ayıq sürücü, həyatımda ikinci dəfə idi. Sonra canım sən üçün 7 yazıb 7 verən gördüm. Karoçi də qardaşlar, nə baş uzarıdım. İndi burdan qayıdacağım uşağı təzdən. Gedək görək, biraz gezim də, düz yağış yağır, amma ki, yəni o küləy zadı yoxdur da, normal yağışlardandır. Narın narın. Ona görə, boşum, gəlin üstü şəhərimizi göstərim. Xaricdən baxanlarımız var, bizim, ona görə. Heçsə də, dostlar, bunu da indi hesablasoq. 7 manatdan 1 manatı suğorta pulıdır, canım sənin üçün. 6 manatındakı karısı 4 əştətdə 6 manatında 20% 1-20 eləyir. 6 manatda 1-20 çıxanda 4 əştət eləyir. Bu hələ ki 4 əştətdir. Bayaq 11 manatdaydım isə əgər üstə gəl 4 əştət 5 manat səndə də 11 üstə gəl 5 16 manat xeyirdəyəm bu dəqiqəyə olan göstəricidir. Amma burdan indi taksi ilə qayıtmağım elə 2 manat olacaq. Karıcı olanda danışaraq. Hələ ki 16 manat mənfəətdir. Şu. Çəkilişimiz davam edəcək. Boşum, yes uçdu. Gənə də gəldim hələ. 20 nömrəli məktəbin yanına. Nə demək istəyirəm? 1.60 yazmışdı. 2 manata gəldim də. Daha karıcı 2 manata danış edədim. Neyim? Daha mənə də bəxşiş vermiyorlar, mən də normal çayı boy verəmirəm. Ona görə. Boşum 16 manatda yığdırdılar, düzdür qədər. Olduq yenə 14 manat. Yaxşı, 14 manat. Boşum təmiz mənfəət deyil hal-hazırda. 2 saat yarıma. 11-in yarısı da deyəsən çıxmışdır, düzdür qədər. Saat da başdı 1-dir. 2 saat yarıma 14 manat mənfəət. Görək, maşınım yeşüşdü hələ də şeydədir də.
Yani oralarda Flame Towers'ın yanında. Haa kardeşler, bu şimdi növbəti siparişimiz bu 20 nömrə məktəbin yanında birbaşadan Təzə Bazara. Təzə Bazarın yanına geleceğim indi. Sanatalı. Yörək başım. 7 manat yazıbdı. Görək nə qədər verdi. Birazdan başım oradan çəkilişimiz davam edəcək. Yaxşı. Deyəcəm sizə nə qədər. Hayda. Saat 2-nin yarısıdır qardaş. Koreografiyanın yanına geldim. 7 manat yazmışdı. 7 manat ödəniş elədilər. Bu günlər konkret zəifçilikdir. Başım 14 manatdaydıq da biz düzdür. 14 manatdaydıq. 4 manat 80 qəpiyi də üstünə gəldi belə deyim. 14-ün üstünə 5 manat, 19 manat. İndi 2 manatı taksi ilə qayıdacağam. 19, o da 2 manat çıxır. Ucu maşınımın yanına vurdum da. Maşınımın yanına vurdum ki Flame Towers'ın yanına gedim, maşın yanına. Maşın 19 çıx 2. Nə qədə edir? 19 çıx 2, 17 manat. Saat neçədir? Başda 2-dir. 11-in yarısı başlamışdı. Düzdür qardaş. 11-in yarısı başlamışdı. Normal ucu yağış yağıram. 11-in yarısı, 12-in yarısı 1 saat. 1-in yarısı 2 saat. 2-in yarısı 3 saat. 3 saat yarım da təxminən. İndi saat 2-yə qalıb. 2-yə qalıb 10 dəqiqə təxminən. Başım 12-nin yarısı, 1-nin yarısı, 2-nin yarısı 3 saat yarıma. 3 saat yarıma qardaş heçsə. Nə qədər? 14 man. O 17 man. Azdır. 5-ci gün bu elə bir ki çox azdır ya, dəhşətli dərəcədə. Prosu ki bu günləri konkret elə bir ki çəkilişə görə mi, yoxsa nəyə mi görə deyim? Konkret bu günləri zəifçilik oldu. Düz deyim, buna da min şükür. Belə pis olsun. Şey eləmirik, nədə ona da, şikayətlənmirik. Amma ki bundan qat-qat güclü günlər, yəni daha çox qazandığım günlər olub. So, indi taksi sifariş verdim, indi ora gedirəm. İnşallah gəyim maşınımı götürüm. Gedəcəm yavaş-yavaş üzü övə tərəf. Versə düzdü yenə işləyəcəm, xəbər eləyəcəm düzsə. Haa, qardaşlar, gəldim çatdım öz maşınıma. Karoçi, boşum. Saat ucu oldu ki. Düz deyib lan. Saat oldu ki təmiz mənfəət dediyim kimi. Haa, deyə verdi bir dəvə. Ayıq sürücü. Highball'dan. Highball bura yaxındadır. Milli Məclisin arxasındadır. Boşum hələ ki 17 manat plusdayıq da, bilirsiniz. Maşın da elə bayaqları necə burdaydı. Maşını sürməmişəm də. İndi də burdadır. Flame Towers'ın yanında. Gedim görüm hara gedəcəyi, birazdan xəbər eləyəcəm. Yaxşı. Hələlik. Haa, qardaşlar. Boşum danışım sizə nədən. Karoçi 7 manat yazdı Hüseyin Cavid Parkdan. Biraz qabağa gəldim də. 10 manat ödəniş edədilər. Hələ bir ki 17 manat xeyir deyildi də. Düz deyil, qardaş. Üstünə gəlirəm 4 əştad və əlavədə 3 manat. Çünki hələ bir 7 manatın təmiz mənə qalası 4 əştad idi. Qarıcı 5, o da 3, 8 manat üstünə gəlirəm. 17, o da 8, 25 manat. 25, qardaş, burdan indi taksi ilə qayıdacam. Onu da ucu çıxacam da. İndi görək, yəqin ki 3 manat. Bu dəqiqə yağış yağır. Əmsaldır. Bütün taksi şirkətlərinə baxdım, bir ikisinə də belə deyim, güclü əmsal tədbiq olunub. Buradan buraya təsəvvür edin, buradan məclis, Milli Məclisin yanından da, Hüseyin Cavid Parkın yanından, Milli Məclisin yanına biri 4 manat yazır, biri 5 manat 80 qəpik yazır. Yəni, belə qiymətlər heç bəlkə də qarda olmur, ha, deymişsən. Amma normal yağış yağır, ona görə də... Bir dənə də bura görək nə göstərir Milli Məclis. Hələ belə bura. Bu şeyin qardaşlar. Və
Böyle böyle işler. Yox, hələ qiymətlər bahadır. Qaraç bir dənə yoldan hələ taksiyə bir dənə əl el. Bu su yoldan taksi də keçmir. 3 manat təklif eləyərdim, görüm aparar ora. Yaxşı, yox. Belə baxanda buradan bura deyə çox yaxın məsafədir. Görək də. Boşum dediyim kimi bu dəqiqə 25 manatdayıq təxminən. 3 manat taksi çıxaq. Təxminən götürün 3 manat. 22 manat. İnşallah. Məncə kifayət eləyir video mənə gəlir ki, düzə yenə versə işləyəcəm saat 3-ün yarısıdır. No, istəmirəm də çox daha sürüyorum. O boyda daha çox böyük video olsun. Mənə gəlir bu günlük bu qədər. Karoç bir dənə yekunlaşdırım ki, 3-ün yarısıdır. Düzdür qardaş, 3-ün yarısı. Yəni mən 11-in yarısında, 12-nin yarısı, 1-in yarısı, 2-in yarısı, 3-ün yarısı. 4 saata qardaş, 4 saata 22 manat təmiz mənfəət. 4 saata 5-ci gün üçün gənd edirəm. Bu çox azdır. Amma ki indi fakt budur da. Hoşum qardaşlar. Ümid edirəm ki video xoşunuza gəldi. Videomu bəyəndinizsə like etməyi unutmayın. İnşallah ki növbəti videoda mənə də çəkilişlərimiz davam edəcək. Ayaq sürücü videosu birinci dəfə idi məncə çəkirdim. Mən də bəyən, düz bəyənmə, düz nə oldu, necə oldu. Qaraçə də rəylərinizi gözləyirəm. İnşallah ki bir də ki rəylərinizi gözləyirəm. Öpürəm. Gecəyiniz xeyirə qalsın. İnşallah növbəti videolarda görüşərik.